her gerginlik noktasını paranoyik derecede görüp de onu muharebe bahanesine çevirmek hiçbir siyasetçiye yaraşmaz. Bu siyaset değil. Değerli izleyiciler, hoş gördük her birinizi. Kanal 10'un efirinde Şamlı Emindi. Konağım ise Real Partiyasının sədri İlqar Məmmədovdur. İlqar Bəylə Qarabağ ətrafında cərəyan edən proseslərə, Azərbaycan-Rusiya münasibətlərinə, Ermənistan-Azərbaycan arasında sülh sazişinin mümkün olub-olmayacağına diqqət çəkəcəyik. İlqar Bəy, xoş gördük sizi. Salam Şamlı Bey. İlqar Bəy, Ermənistan müharibədə udursa da, Ermənistanın baş naziri Nikol Paşinyan dəfələrlə bölgədə sabitliyin və sülhün olduğunu bəyan etsə də, hətta bu yaxınlarda Türkiyə ilə münasibətləri normallaşdırmağa hazır olduğunu bildirsə də, buna rəğmən siz də görürsünüz ki, daima Ermənistanın Azərbaycana qarşı təxribatları davam etməkdədir. Bu sülh çağrışları, sabitlik ifadələri səslənsə də, Ermənistan da, Azərbaycan da hər iki ölkə təlim keçirməkdədir. Sanki havada bir müharibə qoxusu var. Sizcə bu vəziyyətdə Ermənistan-Azərbaycan arasında sülh sazişinin imzalanması mümkün ola bilərmi? Ermənistan və Azərbaycan arasında münaqişə qutarandan sonra artıq normal münasibətlərin qurulmasının vaxtıdır. Biz sərhədlərə delimitasiya etməliyik, iqtisadi əlaqələrə bir baxmalıyıq, harada mümkündürsə onları bərpa eləməliyik və ya sıfırdan qurmalıyıq. Eyni zamanda hansısa mərhələdə artıq diplomatik münasibətlərin qurulmasına da keçmək olar. Münaqişə çünki qurtarıb. Azərbaycan-Ermənistan münaqişəsi prinsip etibarilə sona çatıb və Azərbaycanın qələbəsi ilə sona çatıb. Bundan sonra biz regionda tamamilə yeni konfigurasiya axtarmalıyıq. Bu konfigurasiya ölkələrimizin əməkdaşlığına qarşılıqlı olaraq haqlarımızın tanınmasına əsaslanmalıdır. Bunu necə etmək asan deyil. Müharibə etmək asandır. O baxımdan ki, müharibəni başlamaq asandır. Amma müdrik siyasət tələb edir ki, sən müharibə üçün hər bir bəhanəni istifadə etməyəsən, əksinə çalışasan ki, bütün çətinliklərə baxmayaraq sülh axtarışında olasın. Hər bir hadisəni böyüdüb müharibə səbəbinə də çevirmək olar. Hər bir məsələni, problemi çalışıb hansısa danışıqlarla, hansısa qarşılıqlı addımlarla həll etmək də olar. Hal-hazırda Azərbaycan gərək ikinci yol tutsun. Bütün yaranan gərginlik nöqtələrini çalışsın ki, dinç şəkildə tədricə yoluna qoysun. Biz anlamalıyıq ki, yeni müharibə heç kimə lazım deyil. Nə bizə lazımdır, nə Ermənistana lazımdır, xalqlarımıza lazım deyil. Kənardan kimsə bunu istəyə bilər. Kənardan bunu istəyə bilər. Amma nə Azərbaycan, nə Ermənistan xalqına müharibə lazım deyil. Və bunun üçün artıq təmaslar da, siyasi təmaslar da qurulmalıdır Ermənistanla. Ən müxtəlif səviyyələrdə ki, biz bu gərginlik nöqtələri hansı ki yaranıb indiyə qədər söndürmüşük, hal-hazırda olan gərginlik nöqtələri var, onları biraz necə deyil, oduna alaq və tədricən söndürək və gələcəkdə hər hansı bir gərginlik nöqtələri yaranacaqsa, onların da müharibəyə çevrilməməsinin bir zəminini qoyaq. Siyasi səviyyədə bu cür, tək siyasi yox, başqa müxtəlif səviyyələrdə bu cür təmaslar Ermənistanla fikrimcə artıq başlamalıdır. İlqar Bəy, deyiniz ki, münaqişə bitib. Münaqişə bitibsə, hər iki ölkə bayaq da qeyd etdiyim kimi təlim keçirir. O zaman bu təlimlər nəyə lazımdır? Hər bir ölkə, heç münaqişədə olmayan ölkələr daim təlimlər keçirirlər. Burada təəccüblü nə var ki?
istənilən ölkəni götürün, Avropa ölkəsini götürün, təlim keçmirlərmi? Dünən, günü dünən Latviya öz paytaxtında, küçənin ortasında hərbi təlimlər keçirirdi. Hər təlimə şübhəli baxıb, onu müharibə bəhanəsi kimi görmək qədər, necə deyirlər də, düşüncəsiz addım olmaz. Təlimlər olacaq, biz tərəfdən olacaq, Ermənistan tərəfindən olacaq. Bu normal prosesdir. Hərbiyə, hər bir ölkə öz hərbiyəsini gücləndirməyə çalışır. Normal. Amma özür istəyirəm, yani. Siz də bilirsiniz ki, təlimlər həm də siyasi bir mesaj verir. Tutaq ki, Azərbaycanla Türkiyə arasında bir neçə gün öncə Laçında keçirilən hərbi təlimlərin öz çəkisi, əhəmiyyəti var idi ki, bölgədə hansısa ölkələrə mesaj verildi. Çox doğru. Bundan sonra da davam eləməlidir Azərbaycanın, Türkiyənin təlimləri, öz fərdi təlimləri davam etməlidir. Ermənistanın təlimləri, istəyirsə öz işidir, davam eləsin. Yəni, hər birini paranoik dərəcədə, hər bir hadisəni, hər bir kiçik bir qığılcımı və ya qığılcım olmazdı, hər bir gərginlik nöqtəsini paranoik dərəcədə görüb də onu müharibə bəhanəsinə çevirmək heç bir siyasətçiyə yaraşmaz. Bu siyasət deyil. Bu bilirsiniz, Azərbaycan ictimai fikrində bu sosial mediaların dominant və internet mediaların dominant rola keçməsi bu qaçılmaz haldır. Belə bir vəziyyət yaradıb ki, artıq hər kəs danışır. Heç bir siyasi məsuliyyət daşımayan, siyasi müdrüklük sahibi olmayan və ümumiyyətlə göstərə bilməyəcək adamlar, yəni həm sadə adamlar, həm də bəzi siyasətçilər, hamısı danışır, özdə məsuliyyətsiz, müharibə edək, müharibə başlayır, müharibə əlamətləri var. Müharibə, müharibə deyəcəksin, axırda olacaq da müharibə. Sən sülhdən danış, sən əməkdaşlıqdan danış. Ermənistan bu gerginlik... Bəli, Ermənistanda görün hadisələr baş verdi. Türkiyədən Azərbaycana uçuşlar başladı Ermənistan ərazisindən. Azərbaycandan Türkiyəyə uçuşlar başladı Azərbaycan aviaşirkətləri Ermənistan ərazisindən. Bir neçə gərginlik nöqtələri oldu, Qoristə filan çözüldü. Deməli, Rusiya sülhməramlı deyilən qüvvələrinin iki nəzarətində olan ərazidə müstəqilliyin 30 illiyi göyə keçiriləcəkdi, keçirilmədi. Yəni, hansısa jestlər eləyirlər və Ermənistan tərəfində də ağıllı adamlar var. Onlar da hansısa jestlər... Ama qəbristanlıqda öz üstüyəm qeyd etdilər həmin 30 illik. İndi nəsə də, indi o hamı üçün dediyimiz miqyasda olmadı, hərbi parad olmadı, deyək, dövlət səfərlər deyilən şeylər olmadı. Heç belə, hansı ki Azərbaycanda xüsusi qıcıq yarada bilərdi. Deputat gəlmişdi də Ermənistanda. Yəni, dövlət səfəri deyilən, xüsusi qıcıq yarada biləcək hadisələr baş vermədi. Gəlin bunu dəyərləndirək və bunun üzərindən çalışaq, sülh quraq. Təkrar edirəm, müharibə başlamaq üçün işinə lazım, çox rahatdır. İstənilən hadisəni mən bir dəfə demişəm. Gün orta müharibə üçün bir səbəb tapım sizə, axşam daha bir səbəb tapım. O qədər, bax, sadəlöv, mən hətta deyərdim, səviyyəsiz rəylər Azərbaycan cəmiyyətində dolaşır. Ermənistanla münasibətdə. Ona çox təhlükəlidir. Və bu, sosial medianın dominantlıq statusundan irəli gəlir. Yəni, heç bir, mən təkrar edəm, heç bir məsuliyyət daşımayan, oturub isti yerində, çox vaxt oturub xaricdə, nə onun uşağı öləcək müharibədə, nə onun yaxını, nə onun özü. Elə deyir ki, hər nə olursa da gəl müharibə edək. Olmaz. Sən dövlət adamısansa, siyasətçisənsə, müdrüklük göstərmək istəyirsənsə, sülh imkanlarından yapışacaqsın. Müharibə imkanı istənilən an tapa bilərsən. Və sənin böyüklüyün sülhü bacarmaqla ölçülür. Müharibəni bacarmaq o başqa bir istedad, başqa bir qabiliyyət. Və biz Azərbaycan əskərinə çox borcluyuq ötən ilki müharibədə qələbəsinə görə. Amma eyni zamanda biz anlamalıyıq ki, müharibədə qalib gəlmişik.
Kimsə burada təzdən müharibə açmaq istəyirsə, mən sizə deyim, bunu nə Azərbaycan xalqı istəyir, mənim təsəvvürümcə, nə də ki, Ermənistan xalqı. Bunu ancaq xarici qüvvələr istəyə bilər. Hansılar ki, çünki burada baş verə biləcək də, olsaydı məsələn burada müharibə, onlar bura yenə silah satışını artırardı, sonra daxili siyasətdə müxtəlif oyunlar oynayardı. Ona görə mən qətiyyətlə hər kəsi çağırıram. Sülh imkanlarını artıraq. Sonda bir, heç bir şey alınmasa belə, sonda müharibə ilə nəticələnsə belə bizim vicdanımız təmiz olacaq yenə. Necə ki, əvvəlki mərhələdə tam vicdanlı olaraq biz müharibəyə getdik və qələbə qazandıq. Amma sən müharibə axtaracaqsansa, sənin vicdanın təmiz olmayacaq. Sən sülh axtarmalısan ki, müharibəyə gedəndə sənin vicdanın təmiz olsun. Amma müharibəni axtaran ermənilərdir, erməni təxribatlardır, Rusiyadır bölgədə yaratdığı təxribatlardır. Ermənistan deyəndə siz Ermənistan cəmiyyətini niyə vahid görürsünüz ki? Orada da müxtəlif adamlar var. Orada da xarici qüvvələrə xidmət edən adamlar var. Xarici maraq maraqları təmsil edən adamlar var. Onların orduda da təmsilçiliyi var. Hal-hazırda Ermənistan qərb yönlü bir siyasət yeridir. Və bu siyasətdən onu döndərmək istəyənlər var. Onlar həm orduda var, həm siyasətdə var, həm parlamentdə var, həm idarə etmədə var. Və onların əli ilə hansısa kənar qüvvə, müharibə istəyən, bizim xalqlarımızı toqquşdurmaq istəyən, hansısa qüvvə burada yenidən müharibə açdırmaq istəyən. Biz bura gərək buna, biz bunu ayıq baxaq buna. Ermənistan rəhbərliyinin hal-hazırda verdiyi siqnallar, ən azından siqnallar və bəzi attığı, bəzi addımları onu göstərir ki, Ermənistan cəmiyyətində daxili birlik yoxdur bu məsələdə. Yəni, indiki rəhbərlik Paşinyan başda olmaqla sülhə doğru nəsə etmək istəyir, lakin eyni zamanda başqa tərəfdə güclüdür və təxribatlara bizi sürükləyə bilər. Münasibətlər bu qədər mürəkkəbdir. Yəni, biz bura deyə bilmək ki, Ermənistan cəmiyyəti bir rəngdədir, hamısı da bir istiqamətdə vurur. Xeyr. Onların fərqli-fərqli maraq qrupları var və, təkrar edirəm, bəziləri hətta xarici dairələrə də bağlı ola bilər. Ona görə biz siyasi müdriklik göstərməliyik və müharibəni ağlımızda tuta-tuta, amma eyni zamanda ilk növbədə sülhə çalışmalıyıq. Əgər təkrar edirəm, biz yenə də müharibə edəsə olsaq, sülhə hazırlaşdığımız təqdirdə bizim vicdanımız tam təmiz olacaq, necə ki, əvvəlki müharibədə belə idi. İlqar bəy, bəzi ekspertlər qeyd edirlər ki, Ermənistanla Azərbaycan özü diyaloqa girməlidir, Rusiyasız. Bəli. Sizcə prosesə əngəl olan Rusiyadır mı Ermənistan-Azərbaycan arasında diyaloqun yaranmasına? Ümumiyyətlə, Ermənistan özü bu diyaloqda Rusiyasız maraqlıdır mı? Azərbaycan və Ermənistan, təkrar, bayaq əvvəldən də bunu dedim sizə, müxtəlif səviyyələrdə, o cümlədən siyasi səviyyədə, diyaloq, münasibətlər, təmaslar, fikir mübadiləsi yolunu getməlidir. Heç bir vasitəçisiz. Nə Rusiya lazımdır burada, nə Minsk qrupu, nə heç kim. Azərbaycan siyasətçiləri, Ermənistan siyasətçiləri ilə danışmalıdır. Azərbaycan dövlət adamları, dövlət yetkililəri, dövlət qurumları ilə danışmalıdırlar bir-biri ilə. Hansısa mərhələdə iqtisad, iş adamları bu prosesə qoşulmalıdır və iqtisadi münasibətlərin yaradılmasına çalışmalıdır. Bunlar hamısı olmalıdır və burada kimisə vasitəçik kimi dəvət eləmək lazım deyil. Ermənistan xalqı da buradan başqa planetə köçən deyil, Azərbaycan xalqı da biz gərək qonşuluqda, xoş bir qonşuluqda, qarşılıqlı hörmət əsasında olan bir qonşuluqda yaşayışı təmin edək bir-birimizə və bizim burada nə hər hansı bir qonşu dövlətdən, nə hansı bir uzaq dövlətdən vasitəçiyə ehtiyacımız yoxdur. Gərək biz bu təmasları quraq. Amma Rusiyanın prosesdən çəkilməsi mümkündürmü? Çünki Rusiya regionda dominant rol oynayır.
Rusya sənə qadağan edə bilməz ki, sənin siyasətçilərin, sənin dövlət adamların, Ermənistan dövlət adamlarının siyasətçilərindən görüşsün. Bunu kim qadağan edə bilər? Heç kim qadağan edə bilməz. Heç kim qadağan edə bilməz. Hansısa anlaşmalar olarsa, hansısa gedişat olarsa onu əngəlləməyə çalışa bilər. O başqa məsələdir. Amma təmasların qurulmasına kim mani ola bilər ki? Heç kim. İlqar bəy, bu günlərdə bilirsiniz ki, İrana məxsus yük maşınları Qarabağa keçdi. Bununla bağlı da Azərbaycan Müdafiə Nazirliyi həm Rusiya Müdafiə Nazirliyinə, eyni zamanda sülhməramların komandanına etiraz məktubu göndərdi. Bu vəziyyət prosesdə bir mürəkkəblik yaradır. Həm İran, həm Rusiya, ikisi də Ermənistanın dəstəkçisi, müdafiəçisidir. Biz bu prosesi necə etməliyik ki, bu prosesdən zərərlə çıxmayaq? Çox doğru bir addım atılıb Quris yolunda, Azərbaycan tərəfdə olan hissəsində post qoyulub və İrandan Ermənistana gedən, oradansa bizim əraziyə keçməsi ehtimal edilən yük maşınları yoxlanılır. Bu, normal bir tədbirdir, ilk tədbirdir. Mənə elə gəlir ki, bu tədbirin fəlsəfəsi gələcəkdə Laçın dəhlizi adlandırılan deməli, hissəyə də tədbiq edilə bilər. Tədricən, tədricən, yavaş-yavaş. Və biz bu məsələdə çalışmalıyıq tərəflərlə, bütün tərəflərlə dil tapaq, həm hüquqi baxımdan, həm də siyasi baxımdan bu cür addımları, sabitləşdirici addımları mümkün edək. Laçın dəhlizində dediyiniz o postu qoymaq üçün biz ortaya siyasi iradə qoymaq gücündəyik mi? Haçan, bilirsiniz, bütün prosesləri dəyərləndirərkən təkcə nə sualına, nə sualına cavab vermək kifayət etmir. Həm də haça, nə zaman? Hələlik bu məsələni ictimai müzakirəyə çatmaq olar və lazımdır da, necə ki biz bunu edirik. Hansısa mərhələdə bu sahədə praktiki addımlar da atmaq mümkün olacaq. Mən buna şübhə etmirəm. Burada məsələ ki, burada məsələ addımlar deyəndə nəyə nəzərdə tutursunuz? Məsələn, terror əməliyyatını mı? Biz o sözləri istifadə edəndə siz ictimai rəyi müharibəyə təhrik edirsiniz. Biraz az danışmaq lazımdır bu müharibə demək bəhanələri ilə, deyək ki, o müharibə terminologiyası ilə. Mən təkrar etmək istəyirəm. Sülhə çalışmaq lazımdır. Əməkdaşlığa çalışmaq lazımdır. Sən hansı aman antiterror əməliyyatı haqqında danışacaqsansa gecə gündüz, sən müharibəyət aparacaqsan ki xalqımızı da. Və minlərlə adam öləcək. Əlbəttə biz qalib gələcəyik, amma biz bunu niyə sülh yolu ilə etməyək? Niyə bunun axıra qədər, sonuna qədər, son anına qədər, birinci gülləni atılacaq saniyəsinə qədər biz niyə çalışmayaq bu işləri hamısının dinc yoluna? O cümlədən istifadə etdiyimiz ifadələrə də diqqət etməklə. Niyə biz çalışmayaq bu məsələləri? Biz üçün başqa cür praktik addımlar nə atmaq olaydılar? Tədricən, bax, biz indi ictimai müzakirəyə tədricən bu mövzunu daxil edirik. Bu yayılacaq, müzakirə olacaq ki, bəs Azərbaycanın əlbəttə ki, öz ərazisinə, hansı ki, indi orada Rusiya müəyyən məramlı qüvvələri var. Onların demək nəzarətində mi o və ya müvəqqəti nəzarətində olan əraziyə nə ki daxil olur, amma bu Azərbaycan ərazisidir. Biz ora daxil olan və oradan çıxan hər bir demək şəxs, yük haqqında nəzarət tədbirləri görmək ixtiyarında və qabiliyyətində olmalıyıq. Bu nə zaman baş verəcək? Bunun bir neçə amillər var burada. Birincisi, daha bir geniş mənzərəyə baxmaq lazımdır. Ermənistanda Rusiyanın marağı nədir? Bu regionda Rusiyanın marağı nədir? Və bu maraq necə anlaşılır Moskvada? O
deməli təsəvvürlər, Moskvadakı təsəvvürlər inkişafa meyillidirlərmi və onları inkişafa meyilləndirəcək hadisələr Ermənistanda baş verə bilərmi? Bütün bu kompleks hadisələrə baxmalıyıq və hələlik bunun aydın cavabı yoxdur ki, ümumiyyətlə Rusiyanın o müəyyən dediyi məramlı qüvvələri özlərini gələcəkdə necə aparacaqlar? Hələlik bizim gözləntiləri doğrultmurlar əsasən. Və ya gözlənti də demək olmaz buna, daha çox etimadımızı elə də doğrultmurlar. Amma vaxt var, biz öz işimizi görməliyik. Tarix öz işini görməlidir, deyək ki, Ermənistandakı hadisələr nə tər inkişaf eləcək, ona da biz diqqət etməliyik. Və hansısa mərhələdə Azərbaycan rəhbərliyi də, Azərbaycan ictimai də, rəyi də, xalqı da bir qərarlar verməli olacaq. Eynən Rusiyada rəhbərlik səviyyəsində qərarlar verməli olacaq ki, onun buradan istədiyi ümumiyyətlə nədir? Bizimlə düşmənçilikdirmi? Düşmənçilikdirsə, elə ki düşmənçilik. Yox, bizimlə normal qonşuluqdursa, çox gözəl, gözəl qonşuluq edək. Bunun zamanı yetişməlidir. Amma biz məsuliyyətli siyasətçi olaraq, dövlət adamı olaraq, diplomat olaraq sülh üçün mütləq çalışmalıyıq və ifadələrimizə də, bayaq qeyd elədiyim kimi, hamılıqla çalışmalıyıq ki, diqqət edək. Müharibənin heç bir halda günahı və təqsiri bizim üzərimizdə olmasın deyə. İlqar bəy, İranın Qarabağa qanunsuz yük maşınlarının daxil olması ilə bağlı hansı mövqe sərgiləməliyik? Bayaq qeyd etdim, Rusiya Müdafiə Nazirliyinə sülməramların komandanlığına məlumat verilib. Yəni, biz hansı daha sərt addım atmalıyıq ki, İran həddini bilsin? Hal-hazırda Qoris tərəfdəki o post hələlik yetər. Ondan sonra davranışlara, hadisələrə, onların əhəmiyyətinə baxıb, bir daha dəyərləndirib, yeni addımlara ehtiyac olarsa onları tətbiq eləmək var. Hələlik mən hesab edirəm ki, hökumətin attığı addım çox doğrudur, yerindədir və bundan yaranacaq reaksiyalar hələ bir izləyək onları, sonra ardını baxaraq. İlqar bəy, sizin partiya hökumətə bir neçə təklif verir bildiyim qədər əvvəllər. Bu Qarabağ məsələsində bağlı bu yaxın vaxtlar üçün hökumətə hansı bir təklif vermişsiniz mi? Məsələnin həlli ilə bağlı özünüzün fikirlərinizi çatırmışsınız mı? Biz ictimai çıxışlarımızda indiyə dək hökumətin apardığı bu məsələdə xətti əsasən dəstəkləmişik. Və hələ ki, belə deyək də, strateji çox mühüm səhvlərə yol verməyib Azərbaycan hökuməti. Sırf bu münaqişədən sonraki durumun idarə olunmasında. Eyni zamanda fikir mübadilələri davam edir. Həm ictimaiyyət qarşısında, həm də ki, bizim ünsiyyətdə, diyaloq prosesində müxtəlif rəyləri deməli biz təhlil edirik və öz fikrimizdə əlbəttə ki, hökumətə deyirik. Amma bu haqda təklif edirəm ki, bizim ictimai çıxışlarımızı hər kəs izləsin, dəyərləndirsin və təkrar edirəm, prinsipial bir səhv, yanlışlıq sırf bu mövzuda hələ ki, biz müşahidə etmirik. Başqa mövzuda hər hansı bir təklifiniz var mı bu yaxınlarda hökumətə, yoxsa necə? Hal-hazırda mən hesab edirəm ki, bax, qeyd elədiyim o sülh axtarışları fəallaşmalıdır. Azərbaycan və Ermənistan arasında birbaşa vasitəçisiz və fərqli sahələrdə, o cümlədən siyasət səviyyəsində təmaslar qurulmalıdır və inkişaf elətdirməlidir. Çünki hədəfimiz olmalıdır. Siyasi münasibətlərin qurulması, sonra sərhədin delimitasiyası, demarkasiyası, dövlətlər arası münasibətlərin, diplomatik əlaqələrin qurulması və
iqtisadi əməkdaşlıq, fəal iqtisadi əməkdaşlığa keçmək, bəlkə də bu fəal və iqtisadi əməkdaşlığa keçmək daha tez baş verə bilər. Ama bunun üçün təmaslar lazımdır. Birbaşa, bizə vasitəçi lazım deyil. Ermənistan suveren dövlətdir, Azərbaycan suveren dövlətdir. Sərhəddə də müəyyən məsələlər var, onları yoluna qoyacaq. Münasibətlər axtarmaq, diyaloq axtarmaq, ünsiyyət axtarmaq və inkişaf elətdirmək lazımdır. İlqar bəy, ötən həftə yəqin diqqət etdiniz, ABŞ-ın Ermənistandakı səfiri Lintresi, Dağlıq Qarabağın statusu məsələsi ATƏT-in Minsk qrupunun himayəsi altında keçirilən danışıqların gündəmində qalır, dedi. 44 günlük müharibədə də ondan sonra da ATƏT-in Minsk qrupunun demək olar heç bir rolu, əhəmiyyəti qalmayıbdır. Sanki ölü bir qrup kimi demək olar. Bu halda yenidən bu ATƏT-in Minsk qrupu bu prosesdə həll edici rol ola bilərmi və Qarabağın dağlıq hissəsinin muxtar status məsələsini gündəmə gətirə bilərlərmi? 30 il ATƏT-in Minsk qrupu danışıb da neyinib? Qoy danışsınlar da. Amma düz deyə biz onları düzəliş verməliyik onların ifadələrinə və amma ki, yəni həddindən artıq böyük nəticələr çıxarmaq lazım deyil bu söhbətlərdən. Biz öz işimizi görməliyik. Necə ki, əvvəl biz fəal şəkildə demək, müharibəyə hazırlaşıq, çünki bütün başqa imkanlar tükənmişdi və qələbə qazandıq. İndi də qələbəni qazanandan sonra biz artıq fəal şəkildə Ermənistanla münasibətlərin qurulmasına çalışmalıyıq ki, bizi kənardan kimsə gəlib bir-birimizlə acıqlandırmasın bir-birimizə. Normal qonşuluq münasibətləri axtaraq və quraq. Kənardan deyəcəklər, çox şey danışacaqlar. Və bu, necə deyək, tarixin o söhbətlərində hamısı unudulub batacaq. Əgər biz Ermənistanla münasibəti və ümumiyyətlə geosiyasi addımlarımızı yaxın illərdə düzgün qura bilsək. Çox sağ olun, İlqar bəy, təşəkkür edirəm. Mən təşəkkür edirəm sizə.